Dostlar salam. Bu gün sizə mən bir açıqlama verəcəm. Çünki son zamanlar çoxlu-çoxlu suallar gəlir bu barədə mənə ki, müəllim, siz bizə deyirdiniz ki, bir səviyyəni 2 saatda bitirməliyik. Bəs bu 2 saat birdən 5 ay çəkdi, 6 ay çəkdi. Mən başa düşürəm. Çox hallarda sizə vəd ediblər ki, artıq hamı bunu belə qəbul edib ki, bir level 1 aya qutarır, bir level 2 aya qutarır. Hətta bəzi hallarda bir levelu 3 həftəyə qutarmağı vəd edən kurslar və yaxud da individual müəllimlər var. Mən buna həmişə qarşı olmuşam, qarşıyam və qarşı da olacam. Çünki bu heç bir əsasa söykənmir. Biz bilməliyik ki, dostlar, dil öyrənmək, riyaziyyat, fizika və yaxud da buna bənzər olan elmlər kimi deyil. Biz riyaziyyat, fizikada bir düsturu öyrənirik, sonra o düstur üzərində məsələləri rahat həll edirik, sonra da yeni düstur öyrənib yeni məsələlər həll edirik. Amma dil belə deyil. Yəni, dildə tutaq ki, deyirəm, məsələn, sizə bu günlər present simple, yəni indiki zaman keçdiyidə, siz əgər bunu dəfələrlə təkrar-təkrar dinləmə üzərində praktika eləyib danışmasanız, bunu real videolarda, listeninglərdə görüb, özünüz üçün təkrarlamasınız, o present simple-ın, yəni indiki zamanın sizə heç bir əhəmiyyəti olmayacaq. Siz yenə də bugün indiki zaman keçəcəksiniz, üstündən 2 gün keçəcək, keçmiş zaman keçəcəksiniz, üstündən 2 gün keçəcək, gələcək zaman keçəcəksiniz, yəni yalnız keçəcəksiniz düstur kimi. Amma bunu tətbiq eləməyəcəksiniz ki, çox hallarda dostlarımız buna aldanırlar. Ona görə də mənimlə dərsdə olanlar hamı bilir, hətta onlayn paketlər əldə edənlər də mən dəfələr olaraq tapışıram ki, dostlar, tələsməyin, heç yerə qaçmırıq. Bir ilə sizə əgər, bir ilə iş demirəm, 6 ay müddətində sizə 3 level vəd eləyənlər bilsinlər ki, yəni bunu etmək mümkün deyil və bunu yəni siz özünüz də qatıldı da kursa, zaten 6 aydan sonra görəcəksiniz ki, bu mümkün deyil. Dəfələrlə də belə bir hadisələr olub ki, gedirlər filan yerdə, orada, burada 6 ay keçir, gəlir, mən internet level-ını qutarmışam filan yerdə, bəs IELTS-a başlamaq istəyirəm. Test edirik, yoxlayırıq, baxırıq, nəinki intermediate, zorla elementary gəlir. Yox, axı, mən qutarmışam. Yəni, sertifikat almaq, bir kağız parçası almaq və yaxud da ki, filan kitabı qutarmaq o anlama gəlmir ki, artıq siz o kitabın içindəki hər şeyi bilirsiniz. Xeyr. Ona görə də mən dərslərimdə çalışıram ki, kifayət qədər asta-asta keçim. Əmin olum ki, tələbə bütün materialı mənimsəyir. Məsələn, ta ki, fərz edək ki, bu sizin bir kurs kitabınız olacaq. Mən adətən bilirlər ki, məsələn, seçirəm bu 2 dənə səhifəni, məsələn, deyək ki, başlayırıq indi burada hər nədirsə, ta ki, readingdirsə, listeningdirsə. Bu 2 səhifədə olan, ta ki, qrammatikadırsa, biz onu birinci real kontekstlər üzərində işləyirik, sonra o barədə dinləmələr edirik. Çoxlu təkrar-təkrar, bəzi hallarda bilirəm, tələbələr də bezirlərdir ki, mən eyni şeyi nə qədər edeyim, yəni eləmək lazımdır. Hətta sən listeningi başa düşürsənsə, bu o demək deyil ki, artıq bəsdir keçməlisən. Xeyr, o listeningi necə başa düşürsən, ha? O səviyyədə danışmayınca həmin o uniti, o bir unitə keçməyə sənin icazən yoxdur. Bir unitdə olan bütün sözləri sən normal, professional şəkildə, öz nitqində və yazında istifadə edə bilmirsənsə, o bir levela keçməyin mənası yoxdur. Niyə görə deyirəm? Baxın, keçirsiniz bir dənə uniti, mənimsəyirsiniz unitin 30%-ını. Elə bilirsiniz ki, okey, bildim, sözləri tərcümə eləmişəm, hər şey okeydir, fəsələ, listening deyilib, başa düşmüşəm, oxuyuram, başa düşürəm, amma danışmaq yox, yazı yox. Keçirsiniz ikinci unitə, ikinci unitdə də 30%, üçüncü unitdə, bax, bu getdikcə böyüyür bu gap, bu aradakı bu sızıntı böyüyür. Və nə olur? Axırda bir kitabı qutarırsınız, deyək ki, bir səviyyəni dırnaq arası bitiririk. Amma nə olur? 70% boşluğumuz qalır. Hə, tekstləri oxuyuram, başa düşürəm, listeningi başa düşürəm, amma nə o səviyyədə danışa bilərəm, nə də oxuduğum səviyyədə danışa bilərəm. Yazmağı da hələ qoyuram kənara, çünki çox hallarda ümumiyyətlə heç yazını, yazmağı öyrətmirlər. Və yaxud da ki, tələbələrimiz yazmır. Ona görə də dostlar, məsələ kitabı bitirməkdə deyil, məsələ level-ı bitirməkdə deyil, məsələ bu kitabın içərisində olanları mənimsəməkdədir. Və mən bunu dəfələrlə demişəm, bir də təkrar edirəm. İstənilən coursebook olsun, fərq etmir. Yəni, elementary-ni o coursebook-dan normal şəkildə keçdikdən sonra, həqiqətən mən dediyim metoddan mənimsəsəniz, hər cümləsini bir-bir özünə təkrar edə-edə o kitabı o şəkildə bitirsəniz, İnanın ki, digər hallarda, digər yerlərdə intermediate qutaran tələbələrdən sizin danışığınız qat-qat üstün olacaq. Bunu dəfələrlə özüm görmüşəm.
Və məsələ, digər bir məsələ budur ki, yəni kitab keçmək və yaxud da kitabı oxumaq bu deyil ki, açdım səhifə-səhifə sıra-sıra nə gəldi, getdim. Xeyr, bunun bir pedagoji tərəfi var. Yəni, müəllim bunu öncədən bilməlidir, dərsə necə başlayacaq. Yəni, biz Cambridge-də olarkən də yəni, lesson planning deyilən bir şey vardı, yəni dərsin planlaşdırılması. Yəni, stajlərlə, mərhələlərlə idi. Introduction-da bu olacaq, tutaq ki, filan stajda bunu keçəcəm, bunu belə eləyəcəm, tələbədən bunu alacaq. Yəni, dərsdən çıxarkən, müəllim tərəfdən, müəllim əmin olmalıdır ki, bu günləri dərsə gələrkən eləmək istədiyim və tələbədən almaq istədiyim bütün şeyləri elədim və aldım. Bunu əmin olmayınca, dərs artıq yarı keçirmiş sayılır. Və dediyim kimi, aradakı o gap də, boşluq da xırda-xırda böyüyür və axırda nə ilə nəticələnir? Baxmayaraq ki, siz intermediate səviyyəsində olan kitabı bitirmişsiniz, amma çox təəssüf ki, danışığınız elementaridir, ondan da aşağı olur, yazınız da ki, ondan betər. Ona görə də dostlar, sizə mən dəfələrlə demişəm və daha yenə də deyirəm, kitabı bitirməyə tələsməyin, level bitirməyə tələsməyin, eyb etməz, qoy sizin bir ilinizi alsın, amma onu mükəmməl şəkildə öyrənin. Hissə isə yavaş-yavaş, orada bütün çalışmaları, tapşırıqları, söhbət qramatikadan getmir. Yəni, bura listening, bura reading, bura speaking daxildir. Hamısı yavaş-yavaş, aramla edin. Bəzi hallarda, məsələn, 5 unit qutardınız, bir həftə özünüzə istirahat verin. Bir unit, bir həftə yalnız o keçdiyiniz mövzularınızı özünüzə təkrarlayın. Yəni, heç kim bizim dalımıza qaçmır ki, bir həftəyə bir unit qutaraq, yaxud da iki həftəyə 5 dənə unit qutaraq, mən tələsirəm, IELTS verəcəm. Bunlar düz deyil. Yəni, baxmayaraq ki, gələcəkdə ola bilsin ki, məsələn, siz hətta IELTS-dən yüksək bal ala biləsiniz, amma sir deyil ki, ya speaking, writing balları az gəlir, ya da ki, digər hallarda hətta siz IELTS-dən bal da alsanız belə, yenə də normal şəkildə ingilis dilində danışa bilmirsiniz və ya da bir ingilislə danışarkən problemlər yaşanır. Bunun da səbəbləri mən açıqladım. Ona görə yavaş-yavaş, önəmli olan mən həmişə nə deyirəm, yəni intensity deyir ingilislər buna, yəni ki, 5 saat, 4 saat, 10 saat gündə oxumaq deyir. Yəni, olan davamlılıqdır dostlar. 1 saat oxu, amma 1 il bunu davamlı elə. Ondan sonra həqiqətən super effektini də görəcəksin. Oldu. Sağ olun, özünüzə yaxşı baxın.